Köme gelmiyor, hiçbir şey gelmiyor. Siz icra başçılarına tavşurun ki, xaiş edirəm. Asana bəti ailələri incitməsinlər. Gelirik dərdimizi deməyə, bizi burnumuzdan vurub qaytarırlar. İmkan vermirlər ki, biz sözümüzü onlara çatdıraq. Bir də mən ikinci qrup əlləm. Məktub yazıram cənab prezident sizə. Gəlib çıxmır. Nə üçün gəlib çıxmır? Bilasvardan göndərilər, gəlib çıxır. Səliyandan göndərilər, Bakıdan göndərilər. O məktublar gəlir sizə çatır. Cəlilabaddan yazdığımız məktublar, asanəbətdə ailələr, kimlər məktublar yazır, heç birisi gəlib sizə çatmır. Sizin bizdə xəbəriniz yoxdur, cənab prezident. Sizdən xahiş edirəm. Kanalımıza müraciət edən Cəlilabad rayonu sakini Tərət Rəhimov maddi vəziyyətinin pis olmasından şikayətçidir. Vətəndaş bununla bağlı icra hakimiyyətinə dəfələrlə müraciət etdiyini, amma bir nəticənin olmadığını deyir. Cənab prezident, sizdən xahiş edirəm ki, mənim bu vəziyyətimə baxın, maraqlanasın. Neçə dəfələrlə icra hakimiyyətində olmuşam, müraciət eləmişəm ki, Cəlilabad rayonu icra hakiminə, Namiq Zeynalova. Demişəm ki, xahiş edirəm, bizə köməkli edin. Namiq Zeynalov da deyir ki, sizə köməkli olunacaq. Mən gələndən sonra mənə nümayəndə göndərdi, gəldi, mənim vəziyyətimdən maraqlandılar. Kənd sovetində gəldi. Hafiz Əliyev gəldi, mənim bu uşağıma ərzə yazdırdılar ki, sənə həqiqətən də köməkli olunacaq. Sən bir sosial yardım ol, həm də bu vəziyyət var, sənə köməkli olunacaq. Mən nə zəng elədim 3-4 aydan sonra ki, mənim vəziyyətimdə nə oldu? Dedi ki, sizin vəziyyətindən maraqlandım, əlimdən gələndə elədim. Mənə heç köməklik olmadı. 3-2 sosial yardımımı düzəltirim, yoldaşım xəstə olduğuna balalarımı dolandıraq, sosial yardım götürmüyorum. Hökumət verir də sosial yardım. İcra hakiminin nümayəndə gəlir. Onu da ki, deyirlər, sizə düşmür sosial yardım. Mənim bu vəziyyətimdə mənə nə tər sosial deyir, ged adı o iş açdır. Mənim elə işim olandan sonra, maaşım gələndən sonra, mən sosial yardım... Sosial yardım da elə adamlar alır, asanəbətdə ailələr ala bilmir. Mənim kimlərlə yüzlərlə adamlar var. Hansı imkanlılar, imkanlılar alır. WhatsApp-ıma biri yazıb ki, qardaş, mən də sənin vəziyyətin deyəm. Niyə elə olmalıdır ki?